Salam. Real TV-də yenidən Azərbaycanın xalq yaşısı anarım profilidir. Qeyd edək ki, biz hazırda həmin müsahibənin ikinci hissəsini təqdim edirik. Ana mən, Dədə Qorqud filminə baxanda, elə biz çəkilişdən əvvəl də bu barədə danışdıq. Yəni, əslində filmin ideoloji məqamlarına nəzər salanda maraqlı bir məqam yaranır. Ki, doğrudan da o dövrdə belə bir film faktiki olaraq Sovet ideologiyasının üstələmədiyi, dominantlıq təşkil edilmədiyi bir film çəkildi. Ondan qabaq siz onu təbii ki, Kinopovis kimi yazmışdınız, araşdırma aparırdınız. İstəyərdim, bax, o yoldan danışası, Dədə Qorqudu siz Azərbaycan oxucusuna, Azərbaycan tamaşaçısına tanıtdınız. Yəni, anar olmasaydı, o tanımayacaqdı insanlar, bilməyəcəkdilər bəlkə də. Sağ olun, çox sağ olun. Doğrudan da mənim bu sahədə bəzi xidmətlərim var. İndi mən təvəzzükarlıq eləyib bunu danmaq istəmirəm. Mən Dədə Qorqudu ilk dəfə 15-16 yaşında oxuyanda, ilk oxunuşdan bu məni cəlb elədi, öz cazibəsinə saldı. Və qəribədir ki, ilk oxunuşlarımdan birində də, mən o vaxt hər 5, indi də elə bir, indi 5 yox, amma 10 ildən bir oxuyuram təzədən. Onda hər 5 ildən bir demək olar ki, oxuyurdum. Və oxuduğum ilk vaxtlarda mən bunu kino kimi görürdüm. Aha. Çünki çox əyani səhnələr vardı orada. Onu nə teatrda, nə nəsrdə, nə başqa şeydə kino lazımdı ki, o çöllər, o atlar, o döyüşlər filan zət geniş ekranda şey olsun, təcəssüm olsun. Ona görə də mən bu fikri həmişə mənim başımda fırlanırdı. Axır mən demək, həm Dədə Qorqudu mən çox doğrudan da dərindən öyrəndim. Bütün Türkiyədə çıxan kitabları, Türkiyədə o ən böyük alim Dədə Qorqudşünas Orxan Şaiq Göhgəy'di, onunla şəxsən tanış oldum. Və o mənə çox yaxşı bir söz dedik, biz mən Dədə Qorqud'dan danışanda başlayın da biraz qeyri təvəzzükar oldu dedik, sən çox alimdən yaxşı dərk edirsən Dədə Qorqud'u. Hətta belə, aha. Elə bir sözümüz söz oldu, bir neçə dəfə görüşmüşəm mən onunla. Amma bununla bərabər, demək burada da qorxud, bəzi başqa qorxuduşnaslar vardı və orada bir qısqançlıq vardı. Onlara elə gəlirdi ki, Dədə Qorqud'dan ancaq bunlar yazmalıdır, heç kəs yazmalıdır. Hətta bədiyə əsər, elmə əsər deyil, buna da qısqanırlar. Və Dədə Qorqud senarisini mən kino studiya təhvil edəndə bir alim, o da rəhmətə gedib, o da yaxşı qorxuduşnasıdır, sözüm yoxdur. Amma bir 20 səhifəlik bir şey yazdı. Tənqid. Əleyhinə, ki, bunu çəkmək olmaz, əleyhinə, bunu çəkmək olmaz, bu Dədə Qorqudu tərif eləyib, Qazan oğlu dastanda filan kəsdir, burada göyə mən bilmirəm, oxumuşam da. Bu dastanın təkrarı deyil, bu dastanın... Kinematografik hər yaratmışsınız. Ki, burada nə bilim mən, bu qəhrəman dastanda yoxdur, burada var, orada belə-belə də şeylər, mənası şeylər var. O vaxt oradan da böyük bir təhlükə yaranmışdır. Kinostudiyanın da direktoru rəhmətli Cəmil Əli Bey oldu. O göstərdi mənə ki, bax, belə bir şey gəlib. Dedim, Cəmil Əli, Dədə Qorqud üzrə ən böyük Azərbaycanda mütəxəssis Həmid Arasıldı. Ona göndərin senarini. O desə ki, bunlar o düz deyir, yəni o əleyhinə yazan, mən geri çəkirəm. Dedi, ağlına batdı, göndərdi və Allah rəhmət eləsin Həmid müəllimə. Həmid müəllim bir 5-6 səhifədə müsbət rəy yazdı. Ki, bu dastanın ruhu saxlanır, qorunub, o bədii şəkildə dəyişmələr təbiidir, bu anar çox düzgün hərəkət edir filan. Köroğlu, Xalik Köroğlu da yazmış ki, anar faktik olaraq Oğuzların epik dastanını yaratdı. Bax, belə bir şey o da yazmışdı. Bundan sonra demək burada keçdi, ondan sonra başladılar Moskvada qulp qoymağa. Hamısı Moskvada təsdiq olunurdu. Nə dedilər orada? Feodal dastanıdır, indi bu feodalizm dövrü deyil, niyə biz bunu təbliğ eləməliyik, nə? Bu millət cəsərdir. Dedim, millət cəsəri olsaydı, Rusiyanın böyük alimi Bartok bunu tərcüm eləyib, tətqiq eləyib Moskvada Sakroyşı Miravoy Literaturu seriyasından buraxmazdı. Və özünüz qeyd elədiniz ki, əslində Qastanda Türk etnosu sözü işlənmir, yəni yox, Türk sözü ifadəsi yox. Xeyr, yenə bəziləri deyəndə ki, bu belə millətçi dastandı filan. Mən dedim ki, bu sözü Bağırov deyirdi, onu da gülələdilər. İndi bir tıqlıqrım biri bağışlayayım, mən bir sözü işlədirəm. Yazır ki, anar Dədə Qorqudu Bambulaya döndərdi. Halbuki özü Bambulunun böyüyüdü. Sən nə şeylə, böyük bir şey, kollektivin işinə bu cür qiymət verirsən, kinodan qandığın, nə Dədə Qorqud'dan qandığın bir qlafa var, nə kino sənətindən. Amma belə atmaca atırdı da filan. Bəlkə ola bilər ki,
həmin adam ümumiyyətlə başa düşməyibdir. Başa düşməyibdir, mənə nifrət edir, nəyə görürsə əsərini... bilmirəm, mənə dəxli olmur. Mən ondan məndən ancaq yaxşılıq görür, amma həmişə mənə nifrət edir. Niyə özü bilər mənim onun nə nifrəti lazımdır, nə məhəbbəti lazımdır. Amma mənə görə Dədə Qorquda qarşı çıxmaq, bu doğrudan da namussuzluqdur. Ana müəllim, siz kino təhsili də aldınız. Bəli. Ali ssenari və rejissorluq kurslarında Moskvada oxudunuz. Nədən, hansı zərurətdən ileri gəlirdi bu? Məsələn, özü o vaxtda orada çox, belə deyək ki, qaymaqlar oxuyurdu, yəni hansı ki 60-cı, yenə də 60-cı ilərə qayıdırdı. Siz, Rüstəm İbrahimbəyov, Maksim İbrahimbəyov. Nədən ileri gəldi ki, Anar, yazıcı Anar məhz kinoya üst tutdu və rejissor kimi özünü sınadı? Bu, demək, iki kino təhsilim var. Birincisi 62-64-cü ildə ssenari kurslarında oxumuşam. O belə oldu ki, rəhmətli İsaq İbrahimov kino studiyada redaktor işləyirdi. Bir gündən sizə rast gəldi, mənə dedi ki, Moskvada belə bir kurslar var. Bizə də deyiblər ki, adam göndərin, cavanlar olsun. Sən getmək istərdin? Dedim, hə, getmək istərdim. Həm Moskvada yaşamaq üçün, həm o kurslar mənim üçün maraqlıydı. Və biz də, mən bir də Maksim İbrahimov qəbul olunduq, İbrahim Bey o kurslara. O iki il oxuduq və orada mən Taranda şey yazdım, ssenari yazdım. Sonra film çəkdi Şamil Məhmud Beyov. Torpaq, Sema, Od. İlk filminiz demək olar. Dəniz, yani. Bəli, ilk filmimdir. Sonra isə mənim o filmim çəkildi, sonra Gün Keçdi çəkildi, başqa filmlər çəkildi. Mən gördüm ki, bu filmlər yaxşı filmlərdir, sağ olsunlar, rejissorlara heç bir mənim deyil, iddiam yoxdur. Amma mən bunları başqa cür görürəm. Mən özüm başqa cür bunu çəkmək istərdim. Və onda, belə mən o ssenari kurslarında Maksudla olmuşduq, amma rejissor Emal Atmanızda Rüstəmlə bir yerdə. Biz ora daxil olduq. Yuli Qusman da ora daxil oldu. Orada demək ki, 2 il oxuduq yenə, 71-72-ci illərdə. Ondan sonra mən diplom işi çəkdim və rejissor diplomu aldım ki, bu mənə imkan verdi sonra Üzeyir filmini çəkməyə, Qəm pəncərəsini çəkməyə, Dantenin yubileyini onu şərikli çəkmişdik. Bəli. Rəhmətli Gülbəniz. Əzimzadə. Anam, ümumiyyətlə rejissorlarla işləyəndə yazıcı, ssenarist kaprizi göstərmişsiniz, yoxsa razılaşmışsınız? Razılaşdığım da olub, çox mübahisə elədiyim. Ən çox mübahisə elədiyim rejissor rəhmətli Tofiq Dağzal. Nəyə görə mübahisə edirsiniz? Nə bilmək istəyirsiniz ssenariyə yoxsa? Qəribə bir şeyləri var. O çox yaxşı peşəkarıdır, yaxşı da sənətkarıdır. Amma Dədə Qorxudun xəbəri yoxdur. Məsələn, mən çox istəyirdim ki, Dədə Qorxudun fakturasını çəksin Qobustanda, bir də Naxçıvanda. Aha. Bu isə çəkdi bunu Pirqulda. Meşəzad. Çünki mən istəyirəm çılpaq təbiət olsun orada, bilirsiniz, Dədə Qorxud ruhunda. Bu çəkdi orada meşə filan zad. Sonra demək bu meşədə gelir hadisələr oyan buya. Sonra bu filmin musiqisini yazmaq üçün bu Moskvaya getməli oldu. Amma Moskvaya gedəndə bir-iki dənə demək filmin əvvəlində kadrlar lazımdır, təbiət kadrları. Mənə dedi ki, onda sən çək operatorla bir yerdə. Operator da, filmin operatoru Rasim İsmailov, amma o artıq ayrı filmdəydi. Onun köməkçisi vardı, Varnovski. İndi də Yuri Varnovski, bəli. Onunla biz ikimiz getdik Naxçıvana. Mən Naxçıvanda çəkdim o Naxçıvanın dağlarını, sonra o, nə bilim, Fərhad ev deyirlər, orada bir kaha var, onu filan gətirdim. Tofiq baxanda başladı ki, ələ, mən gərək burada çəkəydim də, mənim ağlıma gəlmədim. Filmi gərək bu fakturanı burada çəkəydim. Anam, qeyd elədiniz Üzeyir Hacıbəyov, Cəlil Məmmədquluzadə, yəni filmlərinizin qəhrəmanlarını deyirəm. Müstəqillik dövründə də çəkildi sizin ssenariləriniz əsasında Cavid Ömrü, Sübhün Səfiri. Bax, maraqlıdır, Sovet dövründə sizin çəkdiyiniz o böyük azərbaycanlıları bu dövrdən baxanda hansı düzəlişləri etmək fikriniz olardı? Təxminən bayaq verdiyim sualın bir başqa tərəfidir bu da. Üzeyir filmi haqqında mən onu demək istəyirəm, onu da mən dəfələrlə yazmışam, amma İndi bir də təkrarlaya bilərəm. Əlbəttə, buyurun. Mən əsasən deyirlərdi ki, deyir ki, Üzeyirin müəyyən şeyləri olub həyatda, sən o filmdə göstərməmsin. Nə olub? Onun Musavat dövründə Azərbaycanın himnini yazmağı, Azərbaycan qəzetini redakt eləməyi, onun məqalələri filan. Bir də onun Stalinlə görüşləri. Stalinlə şəxsən görüşüb, Stalin onu təqdir edib, Koroğlu operası. Bunları filmdə ola bilməzdi o vaxtdan. Mən də buna cavab verim ki, düzdür. Bunlar ola bilməzdi o vaxt. Amma Üzeyirin əsas, Üzeyir eləyən nədir? Onun musiqisidir. Onun siyasi baxışları, Stalinlə görüşləri, yaxud Azərbaycan qəzetinin redaktor olması deyil. O da vacibdir, bir məqamdır biografiyasında. Amma bir bəstəkar kimi, onu dahi bir bəstəkar kimi tanıdan onun əsərləridir. Onun əsərləri də hamısı filmdə var. Leyli Məcnundan tutmuş, Arşın Məllan, Meştibat, Koroğlu, Romansları. Hətta mühacirətdə olan qardaşın da adı çəkilmir.
Kardeşin de orada bir bijdi işletmişti. Onu da ben yazmışım. Demek ne demişik? Onun kardeşi Ceyhun, Leyli Mecnun'un ilk tamaşasında İbn-i Salam rolünde çıkış edeyim. Bizde de hemen İbn-i Salam var ve İbn-i Salam'ı oynayan artist bütün bunların yığışında bunlar, Zeyir Beyli, Arabilinski, Sarapski, o da iştirak edilir falan. Bunu birinci defa tuttu rahmetli Niyazi. Tamam. Niyazi filmin meslekçisiydi. Ben onu Zeyir'de kino idaresinde ona gösterdim filmi. Geldi, ikimiz bakırdık. O yere çatanda meğer kalktı ki, sen bilirsen İbn-i Salam'ı kim oynayıp, derim bilirim. Daha hiç ne demedi. Ne o dedi, ne dedim. Anam benim. İctimai xadim kimi fəaliyyətiniz barədə istəyərdim danışaq. Yəni, deputat olmuşsunuz, qeyd elədiniz. Mədəniyyət Komissiyasına rəhbərliyə eləmişsiniz bir neçə il. Milli Məclisin, Milli Şuranın ilk iclasına rəhbərliyə eləmişsiniz. Yəni, ümumiyyətlə, ictimai xadim olmaq və ədəbiyyat incəsənən sayəsində imza qoymaq. Yəni, bunlar fərqli şeylərdir. Amma ümumiyyətlə, sizcə, əslində, hər bir ziyalının üzərinə düşən vəzifə elə budurmu? Yəni, ictimai xadim olmalıdır mütləq şəkildə. Yəni, o zaman bunlar bir-birini tamamlayır. Yox, bilirsiniz, mən ictimai xadim kimi, əgər siz belə adlandırırsınızsə, mən ancaq yazıçılar üzrə sədir gələndən sonra ictimai həyata qarışdım. Yəni, ondan əvvəl də mənim müəyyən mövqeyim vardı, mövqeyimi bildirirdim falan, amma aktiv, fəal surətdə yazıçılar, çünki Sovet dövründə belə idi, yazıçılar falan sədri mütləq deputat olmalıydı, SSR deputat olmalıydı. Tələb var idi də. Bəli, hamısı mənə qədər olan yazıçılar bilin sədirləri, ilklərdən başqa, hamısı SSR Ali Sovetin deputatı olublar. Hamısı mərkəzi komitənin üzvü olublar. Yəni, bu qanundur belə filan. Mən də bu işə ki, təbii ki, gələndə demək, deputat da elədilər məni. Elədilər deyirəm, çünki vaxt seçki yoxdur filan. Normal seçki yoxdur. Amma əsas mənim ictimai həyata daxil olmağım Qarabağ məsələsi ilə bağlı oldu. Elə ki, Qarabağ məsələsini biz eşitdik ki, Ağam Bəkiyan Parisdə demək bu məsələni qaldırıb, özü haçan qaldırıb, o vaxt ki, Heydər Əliyev iş başından uzaqlaşdırdılar. Ondan düz 20 gün sonra, bu dəqiq mən yazmışam tarix, Ağam Bəkiyan Parisdə çıxış eləyib, dedi ki, mən rəhbərliklə danışmışam, Qarabağı Azərbaycandan alıb Ermənistana verilir. Biz də o saat burada yığışdıq, mən yazdım, sonra 5 yazıcı da qul çədik, Qarbaçova göndərdik məktub ki, Qarabağ Azərbaycan tarbidir. İndi hamı dediyi şeylər də ki, Qarabağ Azərbaycan qanlığı olub, Azərbaycan torpağıdır, bura bizim böyük sənətkarların vətənidir və s. və s. Ondan təxminən bir həftə sonra mənə Kanavalov vardı, Mərkəzi Komitənin ikinci katibi, Rus. O zəng elədi, dedi ki, sizin məktubunuzu alıblar, Qarbaçov. Və Qarbaçov dedi ki, Azərbaycan yazıçılarına deyin ki, heç bir sərhəd dəyişikliyi olmayacaq. Qarabağ Azərbaycanın tərkibində qalacaq. Sözdə bunu deyirdi, amma işdə nə oldu ki, gördünüz də, nədir oldu. Onu da yada salmaq istəyirəm. Moskvadan Razumovski gəlmişdi, Mərkəzi Komitənin katibi. Bir də Demichev, o da bilməyəm, nə vəzifə deyidi o vaxtı. Deyəsən, Ali Soveti sədrin mavini. Dəqiq bilməyəm, sonra o mədəniyyət naziri oldu. Hər halda siyasi büronun üzvləri idi. Onların iştirakı ilə Mərkəzi Komitədə bir iclas keçirildi. Mən də dəvət olundum, mən də çıxış elədim orada. Mən dedim ki, orada indiki bunlar məsələni qaldırırlar, biz də gəlin məsələ qaldıraq ki, orada yaşayan Azərbaycanlıların müxtar vilayəti olsun. 200 min Azərbaycanlı yaşayır Ermənistanda. Bunların da necə Dağlıq Qarabağ müxtar vilayətidir, onların da tələb edək ki, müxtar. Sonra bizim büro, indi o da rəhmətə gedib demirəm, bir özlərindən biri mənə qayıt ki, biz hələ şey Qarabağ məsələsindən məşğul olmalıyıq, sən Zəngəzur məsələsini qaldırırsan. Amma halbuki o vaxt mənim fikrimcə, biz məsələni qaldırsaydıq, biz müdafiə mövqeyində yox, hücum mövqeyində olardıq. Ki, orada da yaşayır insanlar, bəli, 200 min Azərbaycanlı, bunlara müxtariyyət verir. İkincisi, onları oradan çıxardanda, yenə də o vaxt Respublika rəhbərliyinə mən də müraciət elədim, başqaları da, ki, onları Qarabağda yerləşdirin. Yox, onlar ermənilərdən az çəkiblər orada, burada da gəlib onlarla çəksinlər. Birinci 10 min qaçqını biz Qarabağın sərhədlərində, ya Dağlıq Qarabağın sərhədlərində, ya məsələn, Dalım Şuşada yerləşdirsəydik, inandırıram, siz ki, ermənilər da orlardır, çıxartmazlar orada. Yəni, tək siz çıxış elədiniz, yoxsa sizinlə bərabər bir neçə ziyalı var idi? O iclasda tək mən çıxış elədim, amma sonra mən bildim ki, o iclasda o məsələni məndən başqa məncə qaldıran olmayıb. Hər halda mən eşitməmişəm. Çox mürəkkəb orqanizmdir Yaşlılar İttifaqı, Azərbaycanın ən böyük yaradıcı ittifaqıdır. Məsələn, necə bilirsiniz, Sovet dönəmində yaradılıb bu tip ittifaqlar, yazıçılar, rəssamlar, kinematografçılar.
Müasir dövrdə bu cür ittifakların fəaliyyəti necə olmalıdır sizcə? Yəni, tutaq ki, yenilənmə, yaxud onların təşkilatı strukturunda dəyişikliklər və s. Məsələn, dedi ki, deyirlər ki, Sovet dövründə yaranıb Yazıçılar Birliyi falan. Bəli, Akademiya da Sovet dövründə yaranıb. Metron da Sovet dövründə çəkiblər. Neft daşları da Sovet dövründə olub. Gəlin, onun hamısını ləğv eləyək də. Bu nə prinsipdir Sovet dövründə? Sovet dövründə insanlar da doğulurdu. İndi gələk deyək ki, sən Sovet dövründə doğulmuşsan ona görə. Gərək doğulmuyordu. Bu Sovet dövründə yaranıb, təbii ki, bunu demək Stalindən, Korkinin ikisinin təşəbbüsü ilə. Stalin bunu ədəbiyyat naziri kimi yaratmaq istəyirdi ki, ədəbiyyatı nəzarət eləsin. Korki də mənə gəlir ki, yazıcı kimi istəyirdi ki, yazıcıların məişət problemləri həll olunsun, bir yığışmaq yerləri olsun filan zat. Hər halda bu cür bu yaranıb. Və bu təşkilatın tarixində çox qanlı səhifələr olub, həm Rusiyada, həm Azərbaycanda. Elə yazıcılar bilin, ancaq xoşbaxtlıqdan bax bunu təkrar, bu binada olmayıb bu. Bu binaya biz 39-cu ildə keçmişik. Başqa binalarda iclaslar olub, ifşa ediblər bir-birini, elə iclasda tutub, bunun üzvülük biletini alıblar. Belə bir faciəli səhnələr olub. Amma bu demək deyil ki, bütün yazıcılar tarixini sən ləkəliyəsən. Deyəsən ki, bu təşkilat heç nə deyil. Mən ona gəlmək istəyirdim o ifadələrə, bəli. İndi dəyişib. Əvvəl Yazıcılar İttifaqı dövlətli təşkilatıdır. Ədəbiyyat fondu dövlətli fondudur. Ev tikə bilirdi. Şüvəlanda yaradıcılıq evini öz hesabımıza, yəni Ədəbiyyat fondunun hesabına tikmişik. Maşın, defizit olanda maşın verə bilirdi. Bir sözlük, çox şeyləri, yaradıcılıq evləri bütün Sovet İttifaqında vardı. Poliklinikası indi də var, durur. Bunlar hamısı Yazıcılar İttifaqı vardı. İndi o imkanlar yoxdur. Biz ev verə bilmirik. Bizim Ədəbiyyat fondunun bir qəpi pulu yoxdur ki, harasa xarşlasın filan. Amma Yazıcılar İttifaqı neyinir? Yazıcılar İttifaqı jurnalları saxlar. Əsas ədəbiyyat jurnallarda yaranıb. Özü də indiki dövrdə pulu olan adam gedir nəşriyyata, pul verir, kitabını çıxardır. Kimsəsə ki, pulu olmayanısı neynəsin? Yazıcıdan mı pulu yoxdur? Amma heç olmasa bizim jurnallar var, qəzetlər var. Orada çap olunur. Özü də əgər onları izləyirsə, mənim əleyhimə yazanlar, Yazıcılar Birliyinin əleyhini, hamısı çap olunurlar orada. Yəni, demokratik bir sistem var. Bəli, yaranıb, hamısı gəlirlər, çap olunurlar. Yembol, həm özləri çap olunurlar, həm onlar haqqında təriflər çap edirlər. Mən də etiraz edəmirəm heç birini. Demək, heç olmasa bu jurnalları saxlamaq üçün. Bu yazıcıların yubileyləri olanda, indi hamısı şeydə keçirtmirlər ki, filarmoniyada keçirtmirlər ki, bəzilərini orada keçirdirlər, dövləti bəzilərini də orada keçirtməyəndə biz burada keçirdirik. Təzə çıxan kitabları, müzakirə harada eləyək? Burada yığışıb müzakirə eləyik. Ümumiyyətlə, yazıcılar birliyinin bir ocağı olmağın nəyi pisdir? Kimə bunun zərəri var? Amma deyən insanlar özləri də alternativ qurumlardan danışırlar. Alternativ qurumlar çalışdılar, yaradılar. Nə bir ədəbi məhsul ortalığa çıxartdıra bilər, nə də ki, ay gəlib biz bayrağımızı yazıçılar birliyində sancacaq, hamını öldürəcəyik, qıracaq. Özü açıq, siz açıq, mən baxıram ki, önə qəzetləri saxlamışam. Açıq deyirlər ki, biz deyirik ki, bunlar ölsünlər. Onu özləri Rusiyadan gələn bir fikirdir, onu da özlərini fikirləyir. Sarokin bir dəfə demişdi ki, 60-cıları ancaq məhv eləmək olar, ayrı cür yox. Bunlar da indi onun dediyini təkrar edirlər, başlayırlar ki, bunları öldürmək lazımdır. Yaxşı, məni öldürsün, məni öldürməklə sənin talantın artacaq. Əgər artacaqsa, mən sabah gəlim intihar edeyim, bağışlayayım sənə talant. Anamda, yəni, son olaraq çox maraqlıdır, siz maraqlı məqama gəldiniz, çıxdınız. Yəni, sizi öldürsünlər, məsəl üçün, söhbət nəsildən gedir, təbii. Ümumiyyətlə, bunun probleminin kökünü nədə görürsünüz? Bax, bunu nədə qiymətləndirirsiniz sizcə? Mən onu da deyirəm ki, bu bir qismi adamdır. Onu, onlar özdə ən pis odur ki, bunlar cavanların adından danışırlar. 30 il cavan olmaq olmaz. Bunlar 30 ildir cavandırlar. 30 il deyirik ki, biz cavan yazıcılar. Cavan yazıcıların ən istedadları Yazıcılar Birliyinin ətrafındadırlar. Ətrafındadırlar o mənada ki, yazıcılar ətrafına qarşıda çıxış eləmirlər. Əksinə yeri gələndə müdafiə edirlər. Əsərlər yazırlar. Biz bu əsərləri çap edirik imkanımız olanda. Mükafatlandırırıq, müzakirəsini keçirdirik, qəzetlərdə bunlar haqqında təhlilini veririk. İmkan olanda bunları xaricə göndəririk. Cavanlara qayğı budur da. Ulduz jurnalı bütünlüklə cavanların ixtiyarındadır. Cavanlar şurası var burada. Ayrı cavanlara biz neyə bilərik? Bunlar bir qrup adam isə nə cavandılar, nə yazıcıdılar. Bunlar şey edirlər ki, yazıcılar ittifaqı olmasa biz Nobel mükafatı alacaq. Alın da balam, kimsisin əli zuddur. Anam mən, və yekunda son işləriniz, yəni hazırda nə üzərində işləyirsiniz? Son vaxtlar mən bilirsiniz, həyat limitim elədir ki, mən onu başa düşürəm ki, mən indi nə eləməliyəmsə, indi eləməliyəm. Ona görə də
qəribədir ki, böyük işlərə girişirəm, xırda işlərə yox, yəni heç olmaz həcm üçün. Mənim son kitabım Yaşama Haqqı kitabıdır ki, o 1200 səhifədir. Bu kitabı yazmaq asan iş deyildi. İndi mənim işlədiyim bir kitab, demək bu söz dünyası mənim bir cildi çıxıb, ikinci cildi çıxmaqdadır, mətbədədir. Üçüncü cildi isə 60-cı illər ədəbiyyatı nəzir oldu. Həm ayrı-ayrı yazıcıların portretləri də orada, İsa Hüseynovdan tutmuş, nə bilim, Sabir Əhmədli, Əli Kərim, Məhməd Araz, Fikrət Qoca və s. Vaqif Səməd oğlu, Ramiz Rövşən. Böyük bir nəsil filan. O ki, onun üzərində işləyirəm. Ondan sonra isə mən demək, neçə il bundan qabaq başladığım bir kitab var. Keçən keçdə olan oldu. Bu, biografik bir kitabdır. Mən bu kitabı əllə yazmışdım. Çünki o vaxt kompüterdə işləmirdim. Və fikirləşirdim ki, bunu mən haçan mən bunu keçirəcəm, yəqin ki, ömrüm çatmayacaq. Çox sağ olsun bizim bir gənc anarşunas var. Həm özü istedadlı yazıcıdır, həm də çox gözəl tətqiqatçıdır, Pərvin xanım. Yəqin tanışdısa imzası. O vaxt bu zəhməti boynuna götürdü, dəftərləri hamısını köçürdü. İndi mən ona bəzi əlavələr eləməklə çap eləyəcəm. Ona görə də bu son dövrdə 3 kitabın ümumi həcmi təxminən 5000 səhifə olacaq. Anamdan təşəkkür edirik. Siz də sağ olun. Çox maraqlı bir söhbət alındı. Özü də 2 hissədən ibarət olaraq danışdıq. Minnətdarıq sizə, can sağlığı arz edirik. Sağ olun. Real TV-də Azərbaycanın xalq yazıçısı Anarın profili. Salamat qalın.